اینا کارنداش رحمت سنابر کیزم اینا گرین بو توی نیره بلن کزک بولده این شو کارنداش نه اینا با کیزم از نه شیرین صحبت لره بلن کزکلی بولده کت در رحمت تویلارنز دا کچسن بزدن کچ مسا الله دان کچسن کلا ورسه ایل گنمزه کنش آوا یرک یکن کارنداش لا Dostlar, bərçəyinizə rəhmət, yəni bu dostların həməsinə rəhmət, yəni durubdur. On tərəf, çəp tərəf olub Rüstəmə. Rüstəm dostlar da ayırmasın. Qalavərsə, qarındaş qudalaram rəhmət. Toyxana məmuriyyəti, Toyxana məmuriyyəti, kətdə rəhmət. Rasulbek, ağayilləri yə rəhmət. Rasulbek, yəni Xursənd, Dəvranbek, həmmələri, Qiyaz, həmmə ərəblə, Bəkkənobla, həmmələri, Bikapanballar, həmmələri xizmət etdurdular. Aytılma Allah, Kerimovlarım həmməsi xizmət etdirdi, dik durub, həmmələrinə rəhmət, özü ortaya gəmədi. Kətdə rəhmət həmmələrinizə, yenə bir bağır.